Əziz və dəyərli xalqımız, Şəhid Mübariz Cəmiyyəti İctimai Birliyi bu dəfə sizlərə 2-ci Vətən Müharibəsi zamanı qəhrəmancasına şəhidlik zirvəsinə ucalan Həsənov Nurlan Nadirovunu tanıtıracaq. Fəxrimiz Nurlan 1991-ci il may ayının 19-u Şuşa şəhərində dünyaya göz açmışdır. O ailənin ilk övladı idi. 1-ci Qarabağ müharibəsindən sonra öz doğma torpaqlarından didərgin düşmüş və məcburi köçkün kimi Bakıda məskunlaşmışlar. 1997-ci ildə Bakıda Şuşa 3 saylı orta məktəbə daxil olub. 2008-ci ildə həmin məktəbi əla qiymətlərlə başa vurmuşdur və 2008-2012-ci illərdə Texnologiya Universitetinin inzibati idarə etmə ixtisası üzrə təhsil alıb. Məktəb illərində eləcə də ali məktəbdə vətənpərvərliyi, mərdliyi, əsl kişi xarakteri ilə çoxlarına fərqlənirdi. 2015-ci ildə Günnara xanım ilə ailə qurub, bir qızı Nürgül və bir oğlu Muhammed yadigar qalıb. Qəhrəmanımız 2012-ci ildə hərbi xidmətə çağırılıb. 2012-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin Naxçıvan şəhərində yerləşən N saylı hərbi hissəsində həqiqi hərbi xidmətdə olub. Daha sonra müddətli leytenant kimi Gəncədə N saylı hərbi hissədə xidmətdə olub. 2014-cü ildə ehtiyatda olan zabit kimi təxris olunub. Həsənov Nurlan 2020-ci ilin sentyabrın 21-də könül kimi təlimlərə çağırılıb. Sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsinə qoşulub. İgidimiz Füzuli və Cəbrayıl istiqamətində döyüşlərdə fəal iştirak edib. Ana məndən narahat olmayın, burada hər şey yaxşıdır, Şuşanı almağa gəlmişəm deyirdi. Nurlan oktyabrın 1-də Füzuli istiqamətində qəhrəmancasına şəhid olub. Oktyabrın 2-sində Bakı şəhərində yaşadığı Biləcəri qəbristanlığında torpağa tapşırılıb. Allah rəhmət eləsin. Cəmiyyətimiz bu yaxınlarda Biləcəri qəsəbəsinə səfəri zamanı Nadir əminin qonağı oldu. Öz növbəsində şəhid oğlu ilə bağlı xatirələrini bizlərlə bölüşdü. İndi həmin video lenti sizlərə təqdim edirik. Nurlan, biz elə bir Şuşa şəhərindəyik. Nurlan elə bir Şuşadan gəldi, körpəykən gəldi. O vaxt gəldik bura. O vaxtdan elə 91 danadan olub. Nurlan elə bir vaxta düşdü ki, belə müharibəni başlayan vaxtları idi. Nurlan elə bir gəldi, gətirdik onu Ağdama, Ağdamdan da gətirdik Bakıya. Deməli, burada da onu böyütdük, boya başa çatırdıq. Gəldi, çıxdı 29 yaşına, yenə də getdi Füzuli istiqamətində gedən döyüşlərdə, Cəbrayıldə oldu, Xocavənddə oldu, o istiqamətdə gedən döyüşlərdə şəhid oldu. Bundan elə bil ki, ehtiyatda olan zabit idi. Elə bil, müharibə başlayanın ilk günlərindən deyil, o səfərbərlik olan günlərini Nurlanda döyüşlərə qatıldı. Deməli, sentyabrın 27-sində müharibə başlayanda əlaqə saxlayırdı bizimlə, kəta yaxşı, salamatçılıqdır, amma mən bilmirdim onun döyüşdə olduğunu. Deməli, axırın zəfə sentyabrın 28-sində danışanda bizimlə, biraz düzdür, valideynlik də biraz çövrəldik, belə dedi. Vətən niyə eləyirsən? Dedim, belə, dedi, hatta Şuşanı istəmirsən? Dedim, istəyirik, niyə istəmirik? Elə axırıncı danışığımız oldu, mənlə elə axırıncı danışıq oldu. Sonra İlhan Asi ilə, Badisi ilə əlaqə saxlayırdı, 30-una qədər bizimlə əlaqəmiz oldu. Haradasa birində şəhid oldu, birində, noyabrın birində şəhid oldu, ikisi də cənazəsini gətirdilər. Daha doğrusu, mən onda bildim onun şəhid olduğunu, harada. Məndən bizə gəldi, məlumat gəldi ki, bəs oğlun yaralıdır. Daha doğrusu, yaralı olduğuna da sevindim ki, yaralıdır da. Amma şəhid olmuşmuş. Dedi, soruşdu ki, hansı istiqamətdə Füzuli belə, mənə belə çatmadı. Dedim, bir yalan, Füzuli idi. O deyirdi, burada təlimlərdə, deməli, bizə elə deyib ki, qorxmayaq, narahat olmayaq da. Orada onu da bildim ki, Füzuli də o döyüşlərdə şəhid oldu. Yəni onun dostları, yoldaşları, əskər o döyüşdə olan yoldaşları var, gəlirlər, onun haqqında danışanda inarsan, onun necə orada şücaət göstərdiyi, necə mərdliyindən, onun biri var, leytenantdı, o da eyni işləyirlər, deyir ki, düzdür, mən elə deyir, tələbkar olmaz, amma Nurlan deyir, çox tələbkar idi, saldırdı, necə
döyüş əmir verməyini, necə ondan mübarizə aparmağını deyirdi. Qorxusu yoxdur deyir. Ancaq irəli, irəli gedək deyir, irəli. Deyir, orada da elə gəlsin, arıya düşür. Qəlpə yaralarının, qəlpə yaralarının. Həm də ki, ayaqlarından da qəlpə yaralı şah damarını kəsir də. Oradan qan axmadan elə dünyasını deyir. Dünyasını orada deyir. Nurlan özü deməli texnoloji universitetini tutarmışdı. Burada oxumuşdu. Öz savadı ilə öz qutarına sonra da elə bil əskərliyə getdi. Naxçıvanda oldu. Bilmədi. Sonra dedi ki, atabəs o bu ali təhsil olanları göndərirlər zabit oxumağa, zabit deyə. Daha doğrusu biz etiraz eləmədi öz həvəsi ilə də, öz istəyi ilə oldu. Nurlan da elə bir gəldi orada bir 6 aya yaxın elə oxudu, kursda oldu. Oradan da elə bir yaxşı nəticələr göstərən sonra elə bir imtihan yoluyla elə bir onun müdafiə nazirindən Gəncədəki insaylı hərbistələr birində göndərilər. Orada elə bir zabit kimi işə başladı. Haradasa bir 2 ilə yaxın burada işlədi, komandir oldu. Sonra nəsə fikrim dəyişdi ki, belə ata belə də öz istəyi ilə oldu. Biz ona nəsə bir etiraz eləmədik. Elə öz istəyi ilə də çıxdı gəldi, amma ehtiyatda olan bir zabit kimi də qaldı da. Hər an, hər vaxtda da elə bir çağırırdılar, təlimlərdə olurdu, gedirdi də, gəlirdi də, elə bir işi vardı da. Amma elə bir ki, Nurlan düz ayrılsa da, amma ürəyi ilə hərbidə idi. Hər an, hər vaxtda. Deməli, sentyabrın 21-də o təlimlər başlayanda ondan əlaqə saxladım. Dedi ki, hətta hələ ki mən çağırmıyor. Elə bir üstünə bir 10 dəqiqə, 20 dəqiqə keçməmiş zəngi gəldi ki, hətta mən də çağırıblar, gedirəm. Gəldiyilər, necə gəlir, necə gedir, valla mənim xəbərim oldu. Mən üçün olmuşam, gəldim İlanasını. Dedi ki, gəldi də, hərbi biletini götdü, taksidə çağırdı, oturdu ona, getdi hərbi istəyir. Oradan da yola düşük, deyil. Belə o deyir, gedən gedir, indi də belə. Mən Xan kəndində tibb bacısı vəzifəsində işləmişəm. Üzrüm, mən deyim, silahım olmasa da, mən söz davası ilə ermənilərin bəlkə də müharibə aparırdım mən orada. Orada mənim iş yoldaşlarım vardı, onlar işdən çıxdılar, amma mən işdə qalmışdım. Mən deyirdim ki, mən buradan işdən çıxmaram. Ermənilərə deyirdim, siz niyə maaşa çıxırsınız? Onlar deyirdi ki, biz sizdən torpaq istəyirik. Mən onlara dedim, bu qan deməkdir, siz maaşa çıxırsınız belə. Mən dedə, sən haradan bilirsən bizim... Sənin yəqin xəbərin var, sən iş aparsın. Dedim, mümkün olmadı. Axırı gördük ki, heç bir kömək olmadı hökumətdən. Mən də inansız xəlatımı mən onların gözü qabağını çıxartmaq istəmədim. Gizlic mənim xalatım. Demək, hər şey 8-ci ilin fevralında hadisələr başlayıb. Mən avqust ayında orada işdən çıxdım. Ermənilər özləri mənə deyir ki, sən qorxmursan, sən işdən niyə çıxıb gedmirsən? Fikirləşirdim ki, bu son qoyular, hökumətimiz köməyə gələr. Mən küçəyə çıxırdım, Azərbaycanda özə rast gəlmir. Axırı qərara gəldim ki, çıxım gedim. Çıxdım, mən küçəyə gəldim, şurada işə düzəldim. Və bundan 6 aylı köpəydi. Topxana meşəsindən hər gün atırdım. Oradan elə oldu ki, mümkün olmadı. Mən götürdük Nurlanı və Ağdama gəldik. Gəldik Ağdama, oradan təzdən Bərdəyə, oradan da Bakı şəhərinə gəldik. Nurlanı çox qəşək böyütdük, qoymadım, istəməzdim ki, onlar əziyyət çəksinlər. Amma mənim balam çox qeyrətli böyük. İndi, hələ indi deyirəm, ilahi, mənim balam belə imiş. Mən özüm Şuşanın Kösalar kəndindənəm. Bizim Kösalar kəndində həqiqətən bəlkə də hamısı mərd olanlar olub. O vaxtı, o 92-ci ildə Kösalar kəndində qırılan erməniyə görə Ermənistan 3 gün matəm elan eləmişdi. Nurlan deyir ki, mən gedib böyüşəcəm, dayılarım kimi fəxr edəcəm. Mənim qardaşlarım, mənim dayım Ziyəddin Quliyev, Mehman Quliyev, İlyas, Bakir qardaşlarım çox gözəl döyüşüblər. Onların qanı vardı onun damarında. Həm də mənim öz xarakterim də elə Bakıda yaşayandan hər gün
Şuşamız alınmadı, Qarabağımız alınmadı. Mən palinkada tibb bazası işləyirəm. Bəlkə də xəstələri də bezdirirdim. Hər bir gələn insanın yanında bizim torpağımızın yanılmadı. Bizim prezidentimiz nə fikirləşir? Bu son vaxtlar Tovuz hadisələr baş verdi. Bizim millətimiz ayağa qalxdı. İlahi, nə tər sevinirdim. Elə Nurla mənlə bərabər. Nə yaxşı, ay Allah, nə yaxşı. Nurla dedi ki, ana, müharibə başlasın. Bu Polat, rəhməti Polat Həşimova rəhmətə gedəndən sonra Nurlana çox pis təsir eləmişdi. Dedi ki, Allah eləsin, prezidentimiz elan eləsin müharibə, müharibəyə gedəcəm. Dedim, mən də gedərəm, mən Nurla, mən də tibb bacısı. Hə, Nurla bir gün mənə zəng vurdu, mən işdəyim. Dedi, ana, haradasan? Deyirəm ki, işdəyəm Nurla. Ana, avtobusa minməyə gəlirəm, gəldi mənim maşınla götürdü, gəldi. Gəldi, evə girdik. Dedi, ana, belə rahat deyirik. Deyir, ana, məni təlimə çağırıblar. Yəni, elə deyir ki, söhbəti, mən həyəcanlanmıyorum. İnanırsa, o elə hərəkət elədi. Mən belki deyərdim, ay Nurla, birdən müharibə olar, birdən sənə bir şey olar. Heç nə demədim, sustum mən. Biz onu dedim ki, ana, ay Nurla, bəs uşaqlar rayondadır, geri getirmədim. Dedi, ev yox, ana, əgər geri gələrəm, uşaqları dayılarına tapışmışam, dayısı gətirəcək. Ay Nurla, bəs Nurgülün pasportu alınmıyor, onu qeydiyyatdan keçirmək. Ana, onlar güzələr şeylərdir. Gəldi, dokument götürdü, maşının açarını pilətlərin ayağında verdi mənə, ana salamadı. İnan siz elə dalınca sustum, baxdım, heç nə demədim. Deyirəm, niyə, heç bir söz demədim, ay Nurla, ara gedirsən, birdən müharibə olar. Ancaq mənim balam çox qeyrətli oğul imiş, çox. Mən onunla fəxr edirəm, fəxr edirəm, bütün qonum əqrablarımızla fəxr edirəm. Onun bütün Azərbaycan fəxr edirəm. Amma kaş belə olmayardı. Kaşımla Şuşanın Qarabağımızın alınmasını görək. Çox heyiflər olsun, çox. Allah bütün şəhidlərimizə də rəhmət eləsin. Bizcə arzum oldu ki, xalqımız unutmasın bu şəhidləri, şəhid ailələrini unutmasın. Adi elə bir şeylər olur ki, insanlar arasında ama biz təsir edirik. Laqeyd olmasın, bizcə onu istəyirəm. Ayrı, çünki biz onları geri gətirə bilməyək. Yəni, nəsə olsa həqiqətən şəhid olmaq istəyirəm. Tam heç də belə gözümdə deyil də, yəni heç nə, heç bir şey gözümdə deyil, həqiqətən şəhid olmaq istəyirəm. Yəni, bir rahatlıq axtarıram, bu həyatda bir canım rahatlanmaq istəyirəm.